İlham Əliyev, buradan sizə səslənirəm. Bax, bir kərə sözümü deyəcəm sizə. Ayın 12-sində mənim qardaşım Qadir Məmmədovu Naxçıvandan məhkəmənin qərarı ilə polis göndəriblər Bakıya. Bakıda qardaşımı çağırıblar və qardaşımı həbs etmə adı ilə götürüblər ki, sizi Naxçıvana göndərəcəyik, ya da ki 500 manat pul tələb ediblər. Qardaşımdan bax, bu 500 manatı alıblar, görürsünüz. Burada hər şey var, qəbz də bəndədir, çıxardıblar, 500 manat alıblar, 200 manatını göndəriblər Naxçıvan şəhər məhkəməsinin icraçısına. Qoyun da adını da sizə deyəcəyəm. Xalid Bağırov adlı bir namussuz, şərəfsiz. Sonra da pulu 200 manatını atıblar həmin icraçıya, 300 manatını da göndəriblər. İndi deyəcəm niyə göndəriblər. Çünki mənim qardaşım Qadir Məmmədova 3 kart deyilən bir dənə kart olubdur. Mən bilmirəm 3 kart nədir. O 3 kartı verəndə bir vətəndaşa, bir adam bir maraqlana görə bu işləyir, necə ödəyəcək, nətər ödəyəcəkdir bu pulu. Və nəysə, sözüm ona gəlir. Tamam, okey, başa düşürük hər şeyi. Bu gördüyünüz bu polis məmuru, bax nömrəsini də yazmışam. Qoy belə deyim, polisi Fərid adında bir polis. Bilmirəm, serjantdır yoxsa vəzifəli şəxsdir. Yəqin ki, zvaniyası var. Alçaq, şərəfsiz, namussuzun, Fəridin. Mən zəng verdim, mənlə danışdı. Dedim, siz hansı əsasla getmişsiniz? Dedi ki, axtarışa veriblər, bizi Bakıdan göndəriblər. Görün, nə vəziyyətdəsiniz ki, ölün də, boyunuz yerə soxun. Dilənirsiniz. Deməli, Fəridin nömrəsini deyirəm. Demək, 60 ilə başlayır. 60, 260, 60, 29. Fərid, buradan sözüm sənədir. Qardaşım pulu verdi, tamam, aldınız pulu. İndi gedin ailəvizə, anavıza, bacınıza qəşəng bir lifti alarsınız. Verərsiniz geyinələr. Yaxşı, o 200 manatına. Ya 200 manat geri qayıdacaqdır, ya da ki, onu da banca verəcəksiniz. Mən bilmirəm, siz nə işlə çevirirsiniz. Sonra bir dənə də polis var. 50, 695, 88, 22. Mən bu polis rəislərinə sözüm buradandır. Adam şərəfsiz, namussuz olmaz. Qeyrətsizlər. Qeyrətini pula satan oğraşlar. Başa düşdük. Qardaşım olacaq. Bir dənə qadını da tutmuşsunuz, həbs eləmişsiniz. Qadın dedi ki, mənim borcum var, düzdür, amma ödeyə bilmirəm. Məni həbs edin. Rüfət, mən sənə buradan sözüm sənədir. İndi yəqin ki, izləyəsən. Sənə atmışam Facebook səhifəmi, izləyin. Amma el eləməyin ki, əvvəla sizin üçün yaxşı olmayacaq. Bax, Naxçıvana ki, Fuad Nəcəflinin yerinə gələn buradan sözüm onadır. Adını da bilmirəm, heç tanımıram da kimdir. Naxçıvanda düzən qoymasaz, bu polislərlə bağlı, bu polis öz başına bağlı. Məndən inciməyin. Bax, mən sizə son xəbərdarlığımı eləyirəm. Bunu sizə deyirəm ki, yəni, siz özünüz yaxşı bilirsiniz, nədən söhbət eləyirəm. Bu polis öz başınalığından. Bəstirin də, hardan alsın, hə? Şərəfsizlər. İndi də görün, nə qədər qudurmuşsunuz ki, Naxçıvandan Bakıya polis göndərirsiniz ki, gedin bu adamları tutun. Yaşda başa düşdük, borcu vardır. Borcu olanda gəlib tutub zorla deməlisiniz ki, pul verin. O da bilməm, dost tanış hardansa tapıb verib pulu. Mən bu gün məlumat almışam. Ayın 12-sində olub. İndi həmin polis Bakıdadır, 2 nəfərdilər. Mən telefonla danışdım Fərid adında bir polislə. Mənə dedi ki, narahat olma, hər şey yaxşıdır. Bas telefondan da şey göndərib mənə ki, pulu alandan sonra ki, məhkəmə qərarını ləğv etdilər. Şey eləyib, baxın, bu deyir, ha, göndəriblər, məndədir. Polis atıbdır mənə telefonuma. Sonra da başlı kökündən silib ki, bu məndə qalmasın. Bax, bunu deyirəm sizdən. Mən deyirəm, siz də açın qulağınızı eşidin. Sonra yaxşı olmayacaq sizin üçün. Fərif, buradan sözüm sənədir, Peysər. Şərəfsiz, namussuz. Məni attın bloka, elə bilsən bəlkə mənə bloka attın, səni rahat bıraxacağım. Yox, xeyr, elə şey yoxdur. Sənlə hesablaşacağım. Binamus köpək oğlu. Vaxt vardı, Vasif Talibov da, Əhməd Əhmədov mənə deyildi ki, Naxçıvanda mənə heç kim elə bilməz. Nə oldu, hə, indi? Gözünə görənlər, bir ona bir baxın, ətrafınıza bir çönün baxın. Hamınız qulvur dəstəsiz, o uğraşdan. Vilayət Eyvazov, sözüm sənədir. Vilayət Eyvazov, bu polislərin cəzalanmasa, məndən inciməyin. Bax, mən bu sözü sizə deyirəm, yəni eşidin, xəbəriniz olsun. Okey? Davay, sağ olun.